Bugün Azərbaycanda payızın ilk günüdür. Yeni mövsümün gəlişi ilə bağlı Azərqaz İstehsalat Birliyi bir sıra tədbirlərə start verib. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyi ilə əlaqə saxladıq. Qurumun ictimaiyyətlə əlaqədar şöbəsinin rəhbəri Ceyhun Səfərov payız fəslinin gəlişi ilə bağlı görülən tədbirlər haqqında məlumat verdi. Azərbaycanda qazlaşma işlərinin bu il həyata keçirilməsi üçün dövlət başçısının ötən ilin dekabr ayında imzaladığı 431 sayılı fərman var və bu fərman əsasında Azərbaycanda regionlarda qazlaşdırma işlərinin aparılması, həmçinin də Bakı şəhərində yeni qaz şəbəkəsinin çəkilməsi ilə bağlı tədbirlər planı hazırlanıb, dövlət proqramı icra olunur ilin əvvəlindən. Proqramın icrasında nəzərdə tutulub, deməli bölgələrdə 13 qəsəbə, 23 kənddə qaz çəkilişləri, eyni zamanda da 56 yeni yaşayış massivində qaz çəkilişləri nəzərdə tutulub. Həmçinin qurumun rəhbəri havaların soyuması ilə bağlı istilik avadanlıqlarına tələbatın artması ilə bağlı danışdı. Artıq qaza tələbat özü artmağa başlayır. Kəmərdə qazın azalması, qaza ehtiyac artır, sərfiyyat çoxalır. Bu halda biz artıq həm təzyiqi, həm də qaz sərfiyyatına uyğun olaraq qazın həcmini artırmağa başlayırıq. Yəni biz görürük ki, artıq sərfiyyat artıb, tələbat çoxdur. Bir də var ikinci halda qış vaxtına keçid anlayışı istilik təchizatla bağlı. Bu noyabr ayının 15-dən icra olunan bir prosesdir ki, Nazirlər Kabineti tərəfindən qəbul olunub bu. Bu deməli qazanxana sistemi olan müəssisələrin səhiyyə və ya təhsil məsələn digərlərinin qazla təminatı məsələsidir. O vaxt artıq qazanxanalara verilən qazın həcmi artmağa başlayır, həm də ümumiyyətlə qazanxanaların təminat məsələlərinə baxılır. Bu sırf deməli onlarla bağlı olan qış vaxtına keçirdi. Amma Azərqazın öz fəaliyyətində bu konkret bizdə vaxt yoxdur. Hava soyudu, deməli tələbat artdı, sərfiyyat çoxaldı, dərhal o qazın həcmində artırılır, təzyiqinə də nəzarət yetirilir. Qeyd edək ki, bu il ərzində ölkə üzrə ümumilikdə 1176 kilometrdən çox qaz xətti yeni çəkilib, 408 kilometr qaz xətti isə təmir olunub.